قل الله أعبد مخلصا له ديني. بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد 18. مسألة Peyğəmbərlərə müxalif olmaları ilə yanaşı özlərini o peyğəmbərlərə nisbət etmələridir. Yəni birinci məsələdə öz üzərlərində olduqları batili peyğəmbərlərə nisbət edirlər ki, peyğəmbərlər bunun üzərində olub. Peyğəmbər məsələn Süleyman əleyhissəlamə nə dedilər? 17-ci məsələ ilə 18-ci məsələnin arasında olan fərq odur ki, 17-ci məsələdə öz üzərlərində olduğu batili peyğəmbərlərə nisbət edirlər. Yahudilər deyirlər ki, bu Süleyman əleyhissəlam sehir eləyib. Və yaxud yahudilər ilə xəsbərəslər deyirdilər ki, İbrahim də bizim dinimizdə olur. Öz batillərin peyğəmbərlərə nisbət edirdilər. 18-ci məsələ odur ki, peyğəmbərlərə müxalif olmaları ilə yanaşı özlərini onlara nisbət edirlər ki, biz bunların davamçısıyıq. Başa düşdünüz fərqi. Və şeyh buyurur ki, onlar nisbətdə ziddiyyət içindədirlər. Onlar özlərini İbrahimə nisbət edirlər, baxmayaraq ki, ona tabi olmağı, tərk etməyi izhar edirlər. Yəni, ona tabi olmurlar, tabi olmamaqlarını izhar edirlər, lakin bununla özlərini İbrahimə nisbət edirlər. Və Şeyx Şəhlə buyurur ki, cahiliyyə əməllərindən biri də odur ki, onlar nisbətdə ziddiyyət içindədirlər. O da nədir? Bir şeyə nisbət olursan və bir şeyə nisbət olunduğun halda sən özün ona müxalifsən. Və bu da batil və yalan nisbətdir. Doğru nisbət odur ki, sən bir şeyə nisbət olunasan və ona müvafiq olarsan. O şəxs ki, İbrahim əleyhissalama nisbət olunur və onun gətirdiyi şeyə Allahın tohidinə müvafiq olur və ibadətdə Allaha ixlaslı olur, müşriklərdən və şirkdən uzaq olur və onu heç bir şeydə müxalif olmur. Həqiqi nisbət nədir? Həqiqi nisbət budur. Və bu nisbətdən də birisi odur ki, yahudilər özlərini həcc etməkdən, Kəbəyə yönəlməyi, həcc etməyi yəni imtina edirlər, həccdən imtina edirlər və Kəbəyə yönəlməkdən təkəbbürlü edirdilər və bununla yanaşı özlərini İbrahimə nisbət edirdilər. Ki, biz İbrahimin tabiçiləri. Ona görə də Allah Teala deyir ki, İnnə əvvələ beyti uvudu əlin nəsi ləlləzi bi bəhkətə mübərəkə və hudəllil aləmin. Fihi əyətun beyinətun məqamu İbrahim və mən dəxaləhu kənə əminə və lilləhi ələn nəsi hüccül beyti mən istətəa iləyhi səbilə və mən kəfərə fə innəllaha qaniyyun ənil aləmin. Əl-İmran surəsinin 96-97-ci ayələri. Allah Teala buyurur ki, həqiqətən insanlar üçün ilk bina olunan ev Məkkədəki evdir ki, o şübhəsiz bütün aləmlərdən ötürü bərəkət və doğru yol səbəbidir. Orada aydın nişanələr, İbrahimin məqamı vardır. Ora daxil olan şəxs əminəmanlıqdadır. Onun yoluna gücü çatan hər bir kəsin həccə gedib o evi ziyarət etməsi insanların Allah qarşısında borcudur. Kim bunu inkar edərsə, küfr edərsə, əlbəttə Allah aləmlərə möhtac deyildir. Və sonra şeyh buyurur ki, və eləcə də özlərini dörd imama nisbət eləyənlər. Onlara vacibdir ki, etiqadda da onlara müvafiq olsunlar. Etiqadda onlara müxalif olub və onlara müxalif olanların etiqadını götürməsinlər, cəhmiyyələr, möhtəzlər və əşarilər kimi. Deyirlər ki, biz Hənəfiyyə, amma Əbu Hənifiyyə etiqadda müxalifdirlər. Və yaxud Şafii, İmam Şafiyyə müxalifdirlər. Və yaxud biz Maliki, İmam Maliki müxalifdirlər. Əslində bu nisbət cahiliyyə əməliyin nisbətidir. Özlərini İbrahim əleyhissalama nisbət edirdilər, amma İbrahim əleyhissalama müxalif idilər, həccə inkar edirdilər, Kəbəyə nə edirdilər, yönəlməkdən təkəbbürlü göstərir. Əslində Hənəfilər,
Şafilər, Malikilər kimdir? Sələfilərdir. Çünki onların əqidəsinə tabi olanlar kimi? Bizik.